Bugün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sədrliyi ilə 2020-ci ilin yekunlarına həsr olmuş video formatda müşavirə keçirilib. Müşavirədə çıxış edən Prezident İlham Əliyev bildirdi ki, 2020-ci ilin əsas yekunu torpaqlarımızın işğaldan azad olunmasıdır. 44 gün ərzində Azərbaycan tarixi qələbə qazanaraq öz torpaqlarını azad etdi, düşmənə sarsıdıcı zərbələr indirdi və Ermənistanı məğlub etdi. Və bu məğlubiyyət nəticəsində Ermənistan məcbur olub kapitulyasiya aktına imza atıb, təslim olub və 3 rayonumuzu bir güllə atmadan, bir şəhid vermədən biz siyasi yollarla geri qaytardıq. Beləliklə, 30 il davam edən Ermənistanın işğalçılıq siyasətinə son qoyuldu. Bizim şanlı qələbəmiz bizim güclü iradəmizi, xalqımızın güclü əzmini bütün dünyaya nümayiş etdirdi, deyən Prezident İlham Əliyev bildirdi ki, bizim sözümüzlə əməlimiz arasında heç bir fərq yoxdur və Azərbaycan siyasi, iqtisadi və hərbi gücü sayəsində qarşıda duran əsas vəzifəni şərəflə yerinə yetirib. Biz tarixi ədaləti bərpa etdik, biz bütün dünyaya gücümüzü göstərdik, göstərdik ki, heç kim bizim iradəmizin qabağında dura bilməz. 2020-ci ildə ölkəmizdə parlament seçkilərinin keçirildiyini, siyasi partiyalarla dialoqun güzləndiyini, kadr islahatlarının davam etdirildiyini deyən Prezident İlham Əliyev pandemiyanın fəsadlarının aradan qaldırılması istiqamətində görülən işlərdən də danışdı. Bildirdi ki, bu dövrdə iqtisadiyyat 4%-dən bir qədər çox azalsa da, qeyri-neft sənayimiz 11%-dən çox artıb. Bundan əlavə kənd təsərrüfatı, orta aylıq əmək haqqında və pensiyalar da artıb. Neft fondun vəsaiti azalmayıb, əksinə o da artıb. Bununla da Azərbaycan öz valyuta ehtiyatlarını qoruyub. İlin sonunda da, dekabrın 31-də daha bir şad xəbər gəldi. Cənub qaz dəhlizi tam istismara verilmişdir. Onun son segmenti olan TAP istismara verildi. Azərbaycan qazı artıq Avropa məkanındadır. Tarixdə ilk dəfə olaraq və bu bizim tarixi nailiyyətimizdir. Prezident İlham Əliyev beynəlxalq qurumların Azərbaycanda gedən işlərə yüksək qiymət verdiyini, Dünya Bankının Doing Business hesabatında Azərbaycan reytinginin artırıldığını, 190 ölkə arasında 28-ci yerdə qərarlaşdığını və Azərbaycanın 10 ən islahatçı ölkə arasına daxil edildiyini bildirdi. Dövlət başçısı Davos Dünya İqtisadi Forumunun hesabatında Azərbaycanla bağlı uğurlar da sadaladı. Prezident İlham Əliyev bu il işğaldan azad olan torpaqlarda geniş quruculuq işlərinin aparılacağını bildirdi. Bununla bağlı tapşırıqlarını verdi. Müşavirə məruzələr dinlənildi.